Gidək görək ki, kəndlərdə nə var, nə yox. Heydərlə, kəndçi. Elə kəndçi barəsində, kəndlər barəsində bizə kəndçimiz Heydər deyəcək. De görək, Heydər, bu səfər sən hardasan? Birinci Şah Abbasın əmri ilə Kərvansarayda Saray kəndində inşa olunmuşdu. Bəzi alimlər belə iddia edir ki, sırf Kərvansaranın burada tikildiyinə görə bu kəndin adı Saray kəndi olmuşdu. Lakin bu da o qədər inandırıcı deyil. Çünki Manqolların Azərbaycana ikinci yürüşü vaxtı Saray kəndi demək olar ki, var idi. Çünki tarixi kitablarda bu ada Saray kəndinin adına rast gəlinir. Bəli, düz eşitdiniz. Bu həftədə Saray kəndinin qonağıyıq. Neçənci əsrə aiddir bu məscid? 18-ci əsrə aiddir. Bu indiki məscid ki var, o köhnədən danışmırıq. Bunu 18-ci əsrdə Aydın o Əlxan bunun sxeymasını Dərbənddən gətirib. Sonra kətdə ağsaqqəllər, hacılar vardı. O cümlədən də Hacbədəl. Hacbədəl düşüb qabağa, onun vəsaiti olub. O gəlib, ustaların pulunu verib şəhərdə. Daşlar gətiriblər. Amma bu kətdə kimin pulu yoxdur, gəlib burada suabına işləyirdi. 1902-ci ildə bu qutarıb. Biz sarayın qədim abidələrindən biri olan 2-ci Kəsrani türbəsinin qarşısındayıq. 1453-cü ildə bu türbə inşa olunmuşdu və Mədəniyyət və Turizm Nazirliyi tərəfindən də dövlət əhəmiyyətli abidə kimi də qorunur. Hal-hazırda biz köhnə sarayın köhnə qəbirsanlığındayıq. Bu qəbirsanlığın ərazisi elə haradasa bir 30-40 hektar, bəlkə bundan da böyükdür. Deyərdim, bəlkə də bu Abşeronda ən böyük qəbirsanlıqdır. Və bu da bir yana qalsın, burada olan qəbirlərin tarixi hətta 12-13-cü əsrə gedir, söykənir. Bəlkə də ondan da qədimdir. Bu qəbirsanlığın qədimliyini göstərən elə biri də odur ki, bax, arxamda gördüyünüz bu sərdaba qəbirlərdir. Bu sərdaba qəbirlərin tarixi isə daha qədimdir. Saray kəndi qəhrəmanlar yetişdirməkdə, şəhid verməklə də tanınan bir kənddir. Bu sözü elə belə söyləmədim. 19 yaşında Sovet İttifaqı qəhrəmanı adı alan Mikail Ələşbarov bu kəndin, belə deyim, övladıdır. Brest uğrunda döyüşlərdə şəhid olmuşdu və onun adı indi də ki, deyərdim ki, dillərdə, dastanlarda qeyd olunur. Bu kənd 1-ci Qarabağ savaşında da 20-dən çox şəhid vermişdi. Bildiyim qədərilə siz elə sarayda 40 ildən çox müəllim işləmişsiniz. Belə deyim, bizim gələcək nəsillərə, bizlərə belə deyim, düz yol, düz istiqamət göstərmişsiniz. Məktəbdə şəxsən bir müəllim kimi biz həmişə onlarla rəftarımız olub ki, yaxşı vəzifə qazanın, yaxşı oxuyun, xalqa xeyir verin, dövlətimiz uğrunda, vətənimiz uğrunda, vətənpərvər olun. Bu sarayın tarixi belə deyim, köhnədirsə, deməli bu sarayda belə deyim, tanınmış adamlar da çıxıb. Yaşıma görə hər halda mən 65 yaşım var mənim. Bizim çox olub tanınmış simalar. Vəli Axundovdan olub, Kamal Axundov olub, Səyavuş Aslan kimi bizim yerlilərimiz olub. Bu sarayda səni nə qan eləyir, nə qan eləmir Ayana? Vallahi bu sarayda mən iş pislik görməmişəm, hər şeydə qan gəlmişim. Hər şey də yaxşı olub. Nətər deyim, Sovet dövrü idi, kənd Soveti idi. Qəbul olmuşuq bura, uşaqlarımız oxuyub. Bucağımda 2 yaşında körpə gəlib bura. Bax, burada oxuyub, bax, bu birinci sinifə gedirdi bu oğlum. 7 dərə uşaqla gəlmişəm bura. Deyir, xalqımın deyir, toy etmək kimi gözəl bir adəti var. Şanlıq sarayları yox idi. Palatda qururduq, kətdə xəbərçi çıxardırdıq. Xəbər eləyirdi, bugün filan kəsin toydur. Gəlirdilər, yeməyimiz də ki, indikilər kimi kağıtlıq evlərindəki 5-6 lirə yemək yox. O, ya nübarana demişkən, küftə bozbaş verirdik. Belə sadəliyinə toyumuzu yola verirdik. İnstituta girənlərimiz yəqin ki, çox olur bu kənddə. Çoxdur, çoxdur. Saray, Abşeron kəndlərinin içərisində saray ali təhsil səviyyəsinə görə yüksək yerlərdən birini tutur.
Saray kəndinin bacardığım qədər dünənli, bugünlü çəkdim, göstərdim. Saray kəndini bugünlük tərk edirəm. Amma saray kəndi bir saray olaraq öz yerində qalacaqdır. Növbəti dayanacağım Bakının hansı kənd olacaq, bunu həmişə olduğu kimi bilmirəm. Bütün oyananlar üçün Heydər Rəsulzadə, Vüsal Həşimov.